Ateşi gəmdən nə qorxaq kim, səməndər xislətik. Şəmilər yandırmışıq, pərvanələrdən çıxmışıq. Başım möhnət balıncında, çəkib azar uzaq səndən. Olub qəm bəstərində, cüsmü can bimar uzaq səndən. Hərdən elə fikirləşirəm ki, məni çox istəyən yoxdur. Səndən də zəhnim gedir, o şikrandan da. Mən Həcəri, o biri nəvəm olmaq istəyirəm. Nə gəlin məni görüb, nə də mən gəlin. Sən sevmədiyin adamla evlənsən, bədbəxt olacaqsan. Toy olmasa, biz gərək adam arasına çıxmayaq. Razıyam. Səni aldı, oğlumun taleyini uğurladı. Boşanacağım səndən, boşanacağım. Hamiləyə. Heç vaxt bağışlamayacaqsın. Mən öldürəcəm onu. Bir də səni Həcərin yanında görmürəm. Sən Sümrüqü xoşlayırsan? Tanımaq istəyirsən mənə? Həcər, kimsənsən? Bu saxt evlilikdir. Becəmsə 6 aya bitəcək. Birdən vurulub eləyərəm. Yabırçılıq olar ya. Mənim sənə təsərim bitməyib ələ. Qorxmursan ki? Qorxmuram. İctimai televiziyanın efirində ilk dəfə Simurq serialı 28 sentyabr saat 19:50-də.